Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 İnternet Televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Studiyamızda qonağımız var, Müsavat Partiyasının başqanı, hörmətli Arif Hazırlı. Xoş gəlmişsin, Arif Bey. Çox sağ olun, teşekkür ederim. Biz qarşıdakı dəqiqələrdə Arif Bey'lə birinci vitse prezident postuna təyinat, cəbhədə son günlər baş verən proseslər və Arif Bey'in dünənləri prokurora çağırılması ilə mövzusunda müzakirələr edəcəyik. Arif Bey, elə birinci başlayaq dünənki prokurorluğa dəvətlə bağlı. Nə ilə bağlı idi bu dəvət? Siz dünənləri prokurorluğa dəvət olundunuz və orada ifadə verdiniz. Buyurun. Bizə elan olunmuşdu ki, hansısa cinayət işi ilə əlaqədar istintaq araşdırması məqsədi ilə dəvət olunmuşuq. Ancaq mənim qənaətim ondan ibarətdir ki, burada istintaq işindən daha çox Müsavat Partiyasına, onun rəhbərliyinə təzyiq göstərmək məqsədi var. Müsavat Partiyasının son dövrlərdə təsir imkanlarının artması, strukturlarının möhkəmlənməsi, istər sosial şəbəkədə, istər partiyanın yeni mətbuat orqanları, saytları vasitəsilə təbliğatının artması, keçirdiyimiz Ümumi Respublika müşavirəsi, Respublika ərazisindəki fəaliyyətimizin genişlənməsi, həm də Müsavat Avropa Koordinasiya Mərkəzinin keçirdiyi kütləvi aksiya və digər tədbirlər Azərbaycan hakimiyyətini narahat edib. Ona görə də bu üsulla, bu yolla Müsavat Partiyasına, onun rəhbərliyinə təzyiq göstərmək istəyirlər. Burada həm də keçən həftə çox ciddi hadisələr baş verdi. Bu hadisələrdən birincisi və ən böyük hadisə birinci vitse prezidenti postuna təyinatdır. Siz bu barədə öz fikirlərinizi və partiyanın mövqeyini bəyan eləmişsiniz. Əsas bunu soruşmaq istəyirəm ki, bu təyinatın ziyanlı və xeyirli tərəfləri sizcə nədən ibarət ola bilər? Bizim prokurorluğa çağırılmağımızın səbəblərindən biri də bəlkə də bu məsələyə bizim münasibətimizdir və həm mənim, həm Müsavat Partiyasının bu məsələlərdən əlaqədar bir mənalı mövqeyi mövcuddur. Biz bu addımı Azərbaycanda avtoritarizmin möhkəmlənməsi istiqamətində atılan bir addım kimi dəyərləndiririk. Eyni zamanda bilirsiniz ki, ötən il keçirilən referendumun özündə çox ciddi pozuntulara yol verilmişdi və həmin referendumda baş verən dəyişiklikləri heç də xalqın iradəsi ilə baş vermiş dəyişikliklər kimi dəyərləndirmək mümkün deyil. Eyni zamanda bütövlükdə bu cür hakimiyyət dəyişikliyi Azərbaycan Konstitusiyasına əslində uyğun deyil. Çünki Konstitusiyada göstərilir ki, Azərbaycanda hakimiyyətin mənbəyi xalqdır. Amma burada hətta demokratik bir prezident seçkiləri keçirilmiş olsaydı belə, xalq tərəfindən seçilmiş şəxsin prezident səlahiyyətlərini başqa birinə vermək səlahiyyəti olmamalıdır. Göstərilir ki, prezident öz səlahiyyətlərini birinci vitse prezidentə, vitse prezidentlərdən birinə və ya digər bir şəxsə verə bilər. Yəni, bu tamamilə Azərbaycanda mövcud olan dövlət quruluşunun mahiyyətinə, ruhuna ziddir. Yəni, əgər hakimiyyətin mənbəyi xalqdırsa, bu hakimiyyəti xalq verə bilər. Əgər xalq həqiqətən həddi demokratik seçki yolu ilə hər hansı bir şəxsi dövlətə rəhbər seçirsə, o, bu səlahiyyəti tək başına qərarı ilə, özünün qərarı ilə başqa birinə verə bilməz. Yəni, belə bir qaydanın tədbiq olunması, bir daha deyirəm ki, cümhuriyyətçilik prinsiplərinə və eyni zamanda Azərbaycan Konstitusiyasının həm hərfinə, həm də ruhuna zidd olan bir davranışdır və biz bu məsələləri bundan əvvəl də qaldırmışdıq. Referendumun keçirildiyi vaxt da bu məsələləri biz ictimaiyyətin diqqətinə çatdırmışdıq. Ancaq belə bir addımın atılması faktik olaraq göstərir ki, əslində Azərbaycanda xalqın iradəsi ilə yox, bir ailənin, bir nəfərin iradəsi ilə dövlət idarə olunur və bu, təbii ki, Azərbaycan dövlətçiliyinə ağır bir zərbədir. Siz necə hesab edirsiniz? Bu təyinat Azərbaycanda cümhuriyyət ənənələrinin kölgələnməsi kimi qiymətləndirmək olarmı buna? Aydın məsələdir ki, ölkədə əgər demokratik seçkilər yoxdursa, əgər real hakimiyyət bölgüsü yoxdursa, əgər ölkənin idarə olunma sistemi
konstitusiyaya, qanunlara uyğun yox, hansısa şəxsin və ya şəxslər qrupunun əhval-ruhiyyəsinə, mülahizələrdə uyğun idarə olunursa, orada hansı cümhuriyyətçilikdən söhbət gedə bilər? Təbii ki, bu cür davranış Azərbaycanın cümhuriyyətçilik ənənələrinə ziddir və Azərbaycan üçün çox böyük problemlər yaradır. Əgər izləyirsinizsə, beynəlxalq birlik də bu, həm bu təyinatla bağlı, həm ümumiyyətlə bu vitse-prezidentlik institutunun bu şəkildə təşkil olunması və hakimiyyətin bu şəkildə ötürülməsi ilə əlaqədar öz mövqelərini ortalığa qoyur. Bilirsiniz ki, bu mövzu həm bütün dünyada, demokratik dünyada, o cümlədən Türkiyədə çox geniş müzakirə olunur. Deyək ki, belə ancaq mətbuat səviyyəsində, yəni ciddi rəsmilər buna hər hansı bir münasibət bildirmirlər. Sadəcə mətbuat səviyyəsində bu dartışılır. Mənə gəlir ki, elə əsas məsələ bəsələ, elə budur. Çünki əsas məsələ ictimai rəydir. Yəni Türkiyədə, deyək ki, Avropa ölkələrində Azərbaycan haqqında olan ictimai rəy pisləşir və bu da Azərbaycanın mənafelərinə ziddir. Bəzən belə bir fikir səsləndirirlər ki, vitse-prezident institutu təkcə Azərbaycanda deyil. Bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarında da, yəni demokratiyanın beşiyi sayılan bir dövlətdə də vitse-prezidentlik institutu var və orada da prezident öz səlahiyyətlərini icra edə bilmədikdə onun səlahiyyətləri vitse-prezidentə keçir. Bəli. Amma Amerikada vitse-prezident xalq tərəfindən seçilir və prezident seçkiləri zamanı hər bir onda bülletində adı keçir. Hər bir prezidentin vitse-prezidenti kim olacaq əvvəlcədən bilinir və seçki bülletinində onun da adı olur və o ümumxalq səs verməsi yolu ilə vitse-prezident seçilir. Bu halda artıq prezident öz səlahiyyətlərini icra edə bilmədikdə səlahiyyətlərin vitse-prezidentə keçirməsi tamamilə normaldır. Eyni zamanda bir çox ölkələrdə, o cümlədən əvvəllər Azərbaycanda da mövcud idi. Yəni prezident öz səlahiyyətlərini icra edə bilmədikdə səlahiyyətin keçməsi, deyək ki, məsələn əvvəllər parlamentin spikerinə keçirdi, ancaq bunu parlament müəyyənləşdirirdi. Baş nazirə keçirdi. Bu deməli parlamentin toplantısında təsdiq olunurdu. Ancaq indi yalnız bir sərəncamla hakimiyyətin dəyişilməsi mümkündür. Təbii ki, bu norma, demokratik bir norma deyil. Arif bəy, mən Cümhuriyyət ənənəsinin ona görə soruşdum ki, Müsavat Partiyası həm də Cümhuriyyət Məmmədəmin Rəsulzadənin yaratdığı Cümhuriyyətin varisi hesab olunur. O zaman belə bir sual çıxır. İndiki Müsavat Cümhuriyyət ənənələrini kölgə salan hər hansı bir yəni təyinatın olan baş verdi. Necə mübarizə aparacaq? Bu barədə hər hansı bir konkret bir proqram varmı və yaxud da yaxın vaxtlarda bir plan ortaya qoyulacaqmı? Yalnız Müsavat Partiyası deyil, ümumiyyətlə bugünkü Azərbaycan Respublikası da Cümhuriyyətin varisidir. Biz 1991-ci yox, təşkilatlanmış ilin... formada partiya olaraq mən nəzərdə tuturam. Bəli, biz 1991-ci ilin oktyabr ayının 18-də Azərbaycan Cümhuriyyətini bərpa edərkən məhz Konstitusiya aktı qəbul etdik və həmin Konstitusiya aktında göstərilir ki, Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Və təbii ki, bundan 100 il əvvəl bizim deməli xələflərimizin qoyduğu bu ənənələri bugün biz davam etdirmirik. Bəzən görürsən ki, bundan 100 il əvvəl Rəsulzadənin müsavatçıların cümhuriyyət hakimiyyəti dövründə qadınlara səs vermə hüququnun verilməsini biz çox fəxrlə deyirik. Hətta dövlət rəhbərliyi səviyyəsində bu məsələ xatırlanır. Xatırlayırsınızsa, bu yaxınlarda Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti Azərbaycanın Cümhuriyyət günü münasibətilə təbrik edərkən bu cümhuriyyət ənənələrini yada salmışdı və Azərbaycanda 100 il bundan əvvəl bir cümhuriyyətin qurulduğunu, demokratik bir respublikanın qurulduğunu xatırlatmışdı. Təbii ki, belə olan halda birdən-birə 21-ci əsrdə Azərbaycanda bu cür məhdudlaşmanın getməsi, nəinki xalqın iradəsi ilə, əvvəllər məsəl üçün Azərbaycanda bildirilirdi ki, regional hakimiyyət mövcuddur. Amma indi görünür ki, hakimiyyət yavaş-yavaş hətta ailənin daxilinə toparlanır. Təbii ki, bu davranış Azərbaycan cəmiyyətinə hörmətsizlikdir. Mən bunu əvvəl də öz çıxışlarımda demişəm. Və təbii ki, bu cür cəmiyyətlə bu cür sayğısız davranmaq olmaz.
Biz deməli bu məsələlərlə bağlı öz fikirlərimizi Azərbaycan ictimaiyyətinin diqqətinə çatdırmışıq və konstitusiyanın, qanunların yol verdiyi şərtlər çərçivəsində bu cür davranışa və bütövlükdə Azərbaycanda cümhuriyyət ənənələrindən imtina olunmasına qarşı öz fikrimizi demək və mövqeyimizi bildirmək, mübarizə aparmaq niyyətindəyik. Təşəkkür edirəm. Siz Türkiyə mətbuatında bu təyinatla bağlı fikirlərə toxundunuz. Belə bir sual yaranır ki, bu təyinatla bağlı Türkiyə konkret olaraq Fox TV-nin Azərbaycanda kabel TV vasitəsilə yayımından qarşısı alınıb. Amma biz eyni təcrübəni biz iyul ayında ANES televiziyasının bağlanması ilə, yəni mən xatırladır. Çünki getməyən, efirə getməyən hər hansı bir verilişə görə, müsahibiyə görə Azərbaycan hökuməti Türkiyə dövlətinin, hökumətinin xoşuna gəlir deyə ANES televiziyasını bağladı. Bir müstəqil mətbuat yayımını dayandırdı. Amma Türkiyə kanallarında belə bir hadisə baş verir, Türkiyə hökuməti heç bir reaksiya vermir. Burada Türkiyə hökumətinin Azərbaycana qarşı qeyri-səmimiliyini deyə bilərikmi? Əslində, ANES televiziyasının bağlanmasının özü bir absurd davranış idi. Yəni, televiziyada hər hansı bir şəxsdən intervyu alındığı üçün bu televiziyanı bağlamaq tamamilə yersiz bir hərəkət idi və lazımsız bir hərəkət idi. Mən hesab etmirəm ki, bu Türkiyə ictimai tərəfindən bir böyük bir deyək ki, Türkiyəyə hədiyyə kimi qəbul olundu. Əksinə, bu əslində demokratik prinsiplərə zidd olan bir hərəkət kimi əminəm ki, Türkiyənin qabaqçıl düşünən ziyalı təbəqəsi, jurnalistləri tərəfindən heç də qəbul olunmadı, cəmiyyət tərəfindən qəbul olunmadı. Ola bilsin ki, hakimiyyətdə olan bir neçə nəfərin, o cümlədən Türkiyə Cümhurbaşqanının xoşuna gələn bir jest oldu bu. Ancaq hesab eləmirəm ki, Türkiyə ictimaiyyəti bunu müsbət qarşıladı. Və indi də Fox TV-nin Türkiyədə bağlanması barədə düşünməyin özü hesab edirəm ki, düzgün deyil, absurddur. Nəyə görə? Hansısa bir mövqeyə görə televiziya bağlanmalıdır. Yəni, bir daha qeyd edirəm ki, biz sivil dünyaya inteqrasiya etməliyik. Yəni, Azərbaycanda, Türkiyədə, Türk dünyasında bir normal münasibətlər formalaşmalıdır, tənqidə dözümlülük formalaşmalıdır, konstitusiyaya, qanunlara hörmət mühiti formalaşmalıdır, hüquqi dövlət qurulmalıdır. İstər Azərbaycanın, istər Türkiyənin qlobal problemlərini həll etmək üçün ilk növbədə bu prinsiplərə əməl etmək, sivil dünyanın bir parçasına çevrilməyə nail olmaq uğrunda mübarizə aparmaq lazımdır. Bu baxımdan Fox TV-nin Türkiyədə bağlanmaması tamamilə normal bir hadisədir və İnanmıram ki, kimsə bu televiziyanın bağlanmamasını Türkiyənin Azərbaycana hörmətsizliyi kimi qəbul etsin. Təşəkkür edirəm. Təyinat məsələsi ilə bağlı xarici hər hansı bir təsir imkanlarının təyinatla bağlı ola bilərmi mövcudluğu olsun? Çünki İlham Əliyev Münhen səfərindən sonra dərhal belə bir qərara gəldi, yəni belə bir qərarın açıqladı. Siz necə hesab edirsiniz? Bunların hər hansı bir bağlılığı varmı? Belə nağıllar var güya bu, hansısa islahatlar üçün həyata keçirilir və s. Mən hesab etmirəm ki, Azərbaycanda hal-hazırda olan mövcud siyasi şəraitdə kiminsə İlham Əliyevin tutaq ki, islahatlar aparmaq niyyəti varsa, onun qarşısını almaq imkanları olsun. Yəni, bunlar hesab edirəm ki, tamamilə düzgün olmayan və ictimaiyyəti çaşdırmaq üçün irəli sürülən fikirlərdir. Bugün dövlətə rəhbərlik edən şəxsin istədiyi islahatları aparmaq imkanları var. Əksinə, islahatların qarşısını alan hakim elitadır və bu hakim elitanın başında da məhz İlham Əliyev dayanır. Ona görə güya bu təyinatın ardınca hansısa islahatların gələcəyi barədə deyilən fikirlər heç də inandırıcı səslənmir. Beynəlxalq birliyin bu məsələlərə təsiri məsələsinə gəldikdə isə hesab etmirəm ki, yalnız bu təyinata görə hansısa böyük bir diplomatik dəyişikliklər, münasibətlərin gərginləşməsi, pozulması baş verəcək. Ancaq bütün bu məsələlər damcı-damcı həll olunur, miskal-miskal həll olunur. Hər dəfə buna oxşar atılan addımlar, yəni siyasi məhbusların mövcudluğu, sərbəst toplaşma azadlığının pozulması, mətbuat üzərinə olan baskılar, beynəlxalq hüquq normalarına hörmətin edilməməsi, Azərbaycan içində bir avtoritar sistemin qurulması istiqamətində fəaliyyətin davam etdirilməsi və s. bütövlükdə beynəlxalq birlik qarşısında Azərbaycanın mövqeyini zəiflədir. Azərbaycanın mövqeyini o dərəcədə zəiflədir ki, nəinki Azərbaycan digər problemlərini həll edə bilmir, eyni zamanda Qarabağ probleminin həlli yolunda da bu tipli addımlar çox ciddi problemlər yaradır, gərginlik yaradır. Azərbaycan deyək ki, əməkdaşlıq etmək üçün cəlb edici bir ölkə deyil, olmayan ölkəyə çevrilir. İnvestisiya qoyuluşu üçün
cəlbedici olmayan ölkəyə çevrilir, turizmin inkişafı üçün cəlbedici olmayan ölkəyə çevrilir, insanların yaşaması üçün cəlbedici olmayan ölkəyə çevrilir və bütün bunlar bütün digər problemlərimizin həlli kimi, eyni zamanda hətta Qarabağ probleminin həllində Azərbaycanın qarşısında çox ciddi bariyerlər yaradır və hesab edirəm ki, atılan son addımlar, yəni ölkədə avtoritar rejimin daha da möhkəmləndirilməsi istiqamətində aparılan siyasət məhz həm də Qarabağ probleminin həlli yolunda əngəl yaratmaq kimi bir addım oldu. Bir neçə bəyanatı istisna etsək, amma demək olar ki, bütün demokratik yəni dünya Azərbaycan hakimiyyətinə hər hansı bir etirazın biz müşahidə eləmirik. Bunu nə ilə bağlı ola bilərsiniz? Necə hesab edirsiniz? Hər hansı bir təyinata beynəlxalq birliyin mütləq etiraz etməsi bir zərurəti yox. Yox, söhbət təyinatdan gedmir. Ümumiyyətlə, Azərbaycanda ən çox, yəni demokratik dünyada ən çox insan hüquqlarının və mülkiyyət hüququnun qorunması daha çox önə çəkilir. Bu sahədə Azərbaycanda siyasi məhbuslar, mülkiyyət hüququnun pozulması ciddi şəkildə, burada Sovetski sökülməsi və s. demək göstərmək olar. Amma beynəlxalq dünya buna demək olar ki, suskunluqla yanaşır. Bu, niyə suskunluğuna yanaşır? Bu fikirlə razı deyiləm. Çünki istər Avropa Şurasında, istər Avropa İttifaqında bu məsələlər geniş müzakirə olunur. Beynəlxalq Human Rights Watch təşkilatı daim bu məsələlərlə əlaqədar münasibətini bildirir. Bu yaxınlarda Amnesty International təşkilatı həm insan haqları, həm mülkiyyət məsələləri, eyni zamanda siyasi məhbuslarla bağlı olan məsələləri qabartdı və hesabatında bir mənalı şəkildə Azərbaycanda olan vəziyyəti əks etdirdi. Elə bir neçə həftə əvvəl Avropa İttifaqında bu məsələlərlə əlaqədar dinləmələr, müzakirələr keçirildi və s. Ona görə beynəlxalq təşkilatlar, beynəlxalq qurumlar Azərbaycanda insan haqlarının vəziyyətinə və insanların fundamental azadlıqları ilə bağlı yaradılan problemlərə kifayət qədər münasibət bildirirlər. Təşəkkür edirəm. Arif bəy, dünənləri bir hadisə də baş verdi. Mikayıl Müşfiqin büstünün götürülməsi ilə bağlı və buna da birinci olaraq Mehriban xanım Əliyevəyə yaxınlığı ilə tanınan bir şəxs reaksiya verdi və kəskin bunu tənqid elədi. Sizcə bu təyinatdan sonra hakimiyyət daxili gərginlik artacaqmı? Bilirsiniz, çünki klanların mübarizəsi kimi də bəzən belə izah edirlər və bəzi ekspertlər hesab edirlər ki, Mehriban xanımın birinci vitse postuna təyinatı demək olar ki, Paşayevlər klanının bu güc müstəvisində daha uğur qazanması kimi qiymətləndirir. Bax, o müstəvidə istəyirəm cavab verəsiniz. Son dövrlərdə elə deyək ki, bu Əliyevlər hakimiyyəti dövründə ən çox işlənən sözlərdən biri dövlətçilik sözüdür. Yəni, dövlətçiliyə xidmət etmək, dövlətçiliyi nəzərə almaq, dövlətin mənafilərini əsas götürmək və s. Yəni, dövlət hakimiyyət demək deyil. Dövlət ilk növbədə Azərbaycanın ərazisidir, Azərbaycanın əhalisidir. Hakimiyyət, müxalifət, siyasi sistem bundan sonra gəlir. Bugünkü Azərbaycan hakimiyyəti Azərbaycan ərazilərinin azad olunmasını təmin edə bilmir. Azərbaycan ərazilərinin böyük bir hissəsində Azərbaycan dövlətinin suverenliyi tanınmır. Azərbaycan əhalisinin sosial vəziyyətini, iqtisadi vəziyyətini yaxşılaşdıra bilmir. Firavan həyatını təmin edə bilmir. Ölkədə normal, hüquqi bir dövlət yarada bilmir. Azad bir cəmiyyət yarada bilmir. Konstitusiyaya, qanunlara əməl olunmasını təmin edə bilmir. Belə olan halda hansı dövlətçilikdən söhbət gedə bilər? Eyni zamanda Azərbaycan hakimiyyəti Azərbaycan cəmiyyəti ilə hörmətsiz davranır. Mən xatırlayıram ki, Əbülfəzl Elçibəy bir söhbət eləmişdi. İyun qiyamından sonrakı dövrdə Heydər Əliyev, Rasul Quliyev və Etibar Məmmədov onun qəbulunda olublar və deyək ki, bu adamlar arasında hakimiyyətin ən yüksək postlarının bölüşdürülməsi məsələsini müzakirə ediblər. Həmin vaxt Elçibəy bildirib ki, bunu etmək olmaz, çünki biz hamımız Azərbaycanın eyni regionundanıq. Orada bildirilib ki, nə olsun ki, bu konstitusiyaya zidd deyil, bunu etmək mümkündür. Həqiqətən də burada konstitusiyayla bağlı bir ziddiyyət yoxdur. Elçi bəy deyir ki, mən onlara cavab verdim ki, bu cəmiyyətə qarşı hörmətsizlikdir. Bu, Azərbaycanın əhalisinə qarşı hörmətsizlikdir. Yəni, bu məsələlər mütləq dövlət idarəçiliyində nəzərə alınmalıdır. Deyək ki, Elçi bəy hakimiyyəti dövründə konstitusiyada belə bir şey nəzərdə tutulmamışdı. Bizim belə bir məcburiyyətimiz yox idi. Hər hansı bir qanun bizi deyək ki, Azərbaycanın bütün regionlarından insanların vəzifəyə təyin olunmasını tələb etmirdi. Ancaq bütün regionlarından nazirlər də vardı, icra başçıları da vardı, başqa mühüm vəzifələrdə də, dövlət vəzifələrində də Azərbaycanın bütün regionları bu və ya digər şəkildə təmsil olunurdu. Ancaq indi deyək ki, bu daralma davam etməkdədir.
Əvvəl belə bir fikir səsləndirilirdi ki, mən bunun həqiqət olub olmadığını deyə bilmərəm. Deyirdilər ki, güya Ramiz Mehdiyev deyib ki, siyasət adamları, vəzifə adamları Naxçıvan regionundan çıxır, deyək ki, müğənnilər, bəstəkarlar Qarabağdan çıxır və s. Mən bu sözün nə qədər həqiqət olub olmadığını deyə bilmərəm. İndi belə çıxır ki, Azərbaycanda... Hətta din rəhbərlərinin də cənubdan çıxdığını bu arada onu davam eləmək olardı. Belə bir fikirlər səsləndirilirdi. İndi belə çıxır ki, Azərbaycanda dövləti idarə eləmək qabiliyyətinə malik olan şəxslər yalnız bir ailədə mi yetişir? Yəni, bu cəmiyyətə hörmətsizlikdir. Mikail Müşviqin heykəlinin sökülməsinə etirazı mən müsbət qarşılayıram. Amma Rəsulzadənin heykəlinin qoyulmamasına niyə etiraz edilmədi? Məhəmməd Əmin Rəsulzadənin adının onun yaratdığı universitetdən götürülməsinə niyə etiraz edilmədi? Bugün də Gəncə şəhərində, bir şəhərin mərkəzində də olmayan parklardan birində Rəsulzadənin heykəlini bir çərçivəyə alıblar, böyrünü bağlayıblar, insanların ora getməsinə imkan vermirlər və heykəlin görünməsinə imkan vermirlər. Buna niyə etiraz olunmadı? Yəni, bütün bu məsələlər kompleks şəkildə həll olunmalıdır. Bütövlükdə həm tariximizə baxış dəyişməlidir. Siz elə suallarınızın birində Məhəmməd Əmin Rəsulzadənin adını çəkdiniz. Yəni, Azərbaycanda kimə sirdi ki, Azərbaycanın bütün tarixinin ən böyük şəxsiyyəti kimi Azərbaycan xalqı tərəfindən qəbul olunan şəxsiyyət məhz Məhəmməd Əmin Rəsulzadədir? Niyə Məhəmməd Əmin Rəsulzadənin adı əbədiləşdirilməsin? Niyə Məhəmməd Əmin Rəsulzadəyə qarşı Azərbaycanda qısqanclıq olsun? Yəni, cəmiyyətə hörmət deyəndə mən bunu nəzərdə tuturam. Mikail Müşfiq Azərbaycan xalqının sevimli şairidir. Ümumi tendensiya, yəni Rəsulzadəyə olan münasibət, cümhuriyyətimizə olan münasibət, xalqın düşüncəsinə, sevgisinə, istəyinə olan münasibətin nəticəsidir ki, Müşfiqin heykəlini söküblər. Yox, əslində mən... Yəni, əgər Məhəmməd Əmin Rəsulzadənin adı universitetdən götürülməsəydi, tarixi şəxsiyyətlərimizə münasibət adekvat olsaydı, yəni Bakı şəhərində Ayna Sultanovanın heykəli var, Məhəmməd Əmin Rəsulzadənin heykəli yoxdur. Yəni, belə tarixi ədalətsizlik olarmı? Yəni, bu tarixi ədalətsizlik, bu tarixi yanaşma insanların düşüncələrinə, insanların sevdiyi insanlara hörmətsizlik mühitinin nəticəsidir ki, bugün Mikail Müşviqin heykəli heç kəslə məsləhətləşmədən, xalqa bu barədə məlumat verilmədən, Mədəniyyət Nazirliyinə məlumat verilmədən birdən-birə bir texniki işçi tərəfindən, deyək ki, bir mühəndis tərəfindən və ya Azər Avtoyol Nəqliyyat Şirkətinin rəhbərinin göstərişi ilə verilir buldozerin qabağına və sökülür. Yəni, bu bütövlükdə Azərbaycan cəmiyyətində mövcud olan ümumi dünya görüşün nəticəsidir. Ona görə də yalnız bir hadisəyə münasibət bildirməklə, yalnız bir heykəlin sökülməsinə etiraz etməklə bu məsələləri, bu problemləri həll etmək mümkün deyil. Ümumiyyətlə, dünya görüşü, dünyaya baxış, cəmiyyətə baxış, cəmiyyətin istəklərinə, insanların arzularına münasibət dəyişməlidir, baxış dəyişməlidir, rəftar dəyişməlidir. Yəni, bu rəftar dəyişməsə, belə hallar zaman-zaman baş verəcək. Zaman-zaman da kimsə, deyək ki, bir nəyinsə xətirinə, bir hansısa bir bəyanatı səsləndirəcəksə, bununla təbii ki, Azərbaycan cəmiyyətinin problemlərini həll etmək və Azərbaycanda bir normal, inkişaf etmiş, bir orqanizm kimi mövcud olan bir cəmiyyət qurmaq mümkün olmayacaq. Arbəy, bu təyinatla bağlı növbəti sualı belə qoymaq istəyirəm ki, çünki müxalifət liderlərindən bəziləri də bu təyinatı çox uğurlu addım və uğurlu seçim kimi qiymətləndirdilər, dəyərləndirdilər. Hətta belə fikirlər səsləndir ki, birinci vitsiyə prezident postuna namizədlərdən ən yaxşısı bu idi. Buna görə də bu addım uğurlu addımdır. Siz bu fikirlə nə qədər razısınız? Mən bilmirəm, siz müxalifət liderləri deyəndə kimləri nəzərdə tutursunuz. Mənim müxalifət liderləri hesab etdiyim şəxslər arasında belələri olmadı. Siz yəni elələrin ümumiyyətlə müxalifətə aid hesab eləmirsiniz, yoxsa... Müxalifət lideri çox böyük bir addır, fikirdir, çox böyük bir termindir. Azərbaycanda demokratik seçkilər keçirilmədiyi üçün və hakimiyyətin müəyyənləşməsində xalqdan alınan səslər nəzərə alınmadığı üçün indi hər kəs özünü müxalifət lideri də adlandırır, Azərbaycanın ana müxalifət partiyası və ya aparıcı hakimiyyət partiyası və s. də adlandıra bilər. Ancaq hər hansı bir yanaşması var. Şəxsən mənim müxalifət liderləri hesab etdiyim şəxslər sırasında bu təyinata müsbət yanaşan olmadı. Təşəkkür edirəm. Arif bəy, burada Azərbaycan cəmiyyətində çox partiyalıq sistemidir və demək olar ki, cəmiyyətin ümumi sayını... Çox üzr istəyirəm. Buyurun. Azərbaycanda çox partiyalı sistem yoxdur. Azərbaycanda hətta tək partiyalı sistem yoxdur. Deyək ki, Sovet dövründə tək partiyalı sistem vardı. Mərkəzi komitə var idi,
politbüro vardı, məsələlər müzakirə olunurdu formal da olsa, seçkilər keçirilirdi formal da olsa, deyək ki, məsələn, Azərbaycan Komünist Partiyasının birinci katibi formal da olsa gizli səs vermə yolu ilə seçilirdi plenumun toplantısında. Qurultaya nümayəndələr seçilirdi, qurultayda məsələlər müzakirə olunurdu, proqramlar qəbul olunurdu, politbüro, siyasi büro, deyək ki, kadr məsələsini formal da olsa müzakirə edirdi. Təbii ki, birinci şəxsin iradəsindən asılı idi, amma bir səs vermə də vardı, bir rəylərlə hesablaşma da vardı. Azərbaycanda belə bir şey mövcuddurmu? Məsələn, Yeni Azərbaycan Partiyası özünü hakim partiya adlandırır. Yeni Azərbaycan Partiyası klasik mənada dərk olunan siyasi partiya kimi fəaliyyət göstərirmi? Məsələn, son təyinata Yeni Azərbaycan Partiyasının münasibəti nədir? Onların ümumiyyətlə ya təyinatdan əvvəl, ya təyinatdan sonra Yeni Azərbaycan Partiyasının rəyi bu məsələlərlə bağlı öyrənilibmi? Yəni, Yeni Azərbaycan Partiyası güya Azərbaycanda hakim partiyadır. Yeni Azərbaycan Partiyası necə hesab edir? Faktiki olaraq dövlət başçısının birinci şəxsi bir sərəncamla dəyişmək imkanı əldə olunan dəyişiklik baş veribdir. Eləmi? Bəli. Yeni Azərbaycan Partiyasının buna münasibəti nədir? Qarabağda döyüş əməliyyatları gedir. Ermənistan bu məsələlərə münasibət bildirir, Amerika bu məsələlərə münasibət bildirir, Avropa bu məsələlərə münasibət bildirir, jurnalistlər, mətbuat orqanları, ictimai təşkilatlar, siyasi partiyalar, müxalifət məsələlərə münasibət bildirir. Yeni Azərbaycan Partiyasının məsələyə münasibəti nədir? Yeni Azərbaycan Partiyasının məclisi nə vaxt keçirildi? Yeni Azərbaycan Partiyası hansı bir məsələni kollegial olaraq sonuncu dəfə nə vaxt müzakirə edib? Yəni əslində Azərbaycanda nəinki çox partiyalı sistem mövcud deyil. Real olaraq belə bir sistem yoxdur. Hətta tək partiyalı sistem mövcud deyil. Çünki bütün məsələlər hakim elita, orada olan bir neçə nəfərin arasında olan müzakirələr nəticəsində həll olunur. Yəni, bu cür idarəçiliklə təbii ki, ölkəni inkişaf etdirmək, hər hansı bir quruluşu, hətta bir balaca partiyanı da inkişaf etdirmək mümkün deyil. Yəni, bəşəriyyət tarixi bizi öyrədir ki, yalnız demokratik üsul idarəsi mütərəqqi, pozitiv bir üsul idarədir və yalnız bu yolla cəmiyyəti, quruluşu, partiyanı, dövləti inkişaf etdirmək mümkündür. Təəssüf ki, Azərbaycanda belə bir sistem mövcud deyil və bu kollegial idarəçilik sistemi hətta hakimiyyətin ən qısa dairəsində belə məhdudlaşır. Mən əminliklə deyirəm, birinci vitse-prezidentin təyinatı ilə bağlı televiziyada görüntülər oldu. Orada elan olundu birinci vitse-prezident. Mən əminəm ki, o zalda oturan adamların özləri üçün də o təyinat sürpriz idi. Onlar elə orada eşitdilər. O təyinatdan orada xəbərdar oldular. Orada bildilər ki, belə bir təyinat baş veribdir. Yəni, belə idarəçilik olmaz. Bu tipli idarəçilik, belə bir sistem heç vaxt uğur qazana bilməz. Hətta o sistemin başında ən görkəmli dahilər otursa belə, bu mümkün deyil. Yəni, bunu tarix sübut edibdir. Tarix bunu sübut edib ki, kollegial olmayan idarəçilik iflasa məhkumdur. Təşəkkür edirəm, Arif bəy. Siz özünüz elə işarə elədiniz. Cəbhədə son vaxtlar gərginlik var və canlı itkilərimiz də var. Bu barədə cəbhədə nə baş verir? Sizcə bu cəbhədə baş verənlər nəyin təzahürüdür? Qarabağ məsələsinin həlli istiqamətində bizim vəziyyətimiz acınacaqlıdır. Yəni, biz yalnız haqlı olduğumuza əsaslanaraq öz mübarizəmizi aparırıq. Ərazilər bizə məxsusdur. Ərazilər Azərbaycan əraziləridir. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Çünki Birləşmiş Millətlər Təşkilatına biz məhz bu ərazilərlə birlikdə bir dövlət olaraq daxil olmuşuq. BMT-nin 4 qətnaməsi var. Dünyada heç bir dövlət Qarabağda olan separatçı rejimi bir dövlət quruluşu kimi tanımayıb. Yəni biz haqlıyıq. Ədalət, haqq bizim tərəfimizdədir. Amma gəlin görək, siyasi müstəvidə yalnız haqlı olmaqla məsələləri müsbət həll etmək mümkündürmü? Amma Ermənistanın çox böyük avantajları var. Əvvəla ərazilərimiz Ermənistanın silahlı qüvvələrinin nəzarəti altında. Ermənistan Rusiya ilə hərbi müttəfiq ola-ola Avropa ilə, NATO ilə, Amerika Birləşmiş Ştatları ilə Azərbaycan hökumətinin qurduğu münasibətlərdən daha yaxşı münasibətlər yarada bilibdir. Yəni, Avropa da Ermənistanı müdafiə edir, yeri gələndə deyək ki, Amerika Birləşmiş Ştatları da bu məsələdə ən azı bir tərəf mövqə tutur. Və yardım baxmayaraq ki, Rusiya ilə Amerika arasında, NATO ilə Rusiya arasında ziddiyyətlər var. Ermənistan MDB çərçivəsində Rusiya ilə olduğu müttəfiqlik münasibətlərindən başqa ayrıca hərbi-siyasi müttəfiqlik münasibətləri mövcuddur. Ermənistanla Rusiyanın vahid ordu yaratması məsələsi, indi bilirsiniz ki, müzakirə mövzusudur, belə bir proses gedir. Bununla belə Rusiya ilə hətta düşmən olan güc mərkəzləri ilə Ermənistanın münasibətləri Azərbaycan münasibətlərindən daha yaxşıdır. Yəni biz çox çalışmalıyıq.
Biz vəziyyəti dəyişməliyik. Vəziyyəti dəyişməkdən ötürü Azərbaycanda demokratik bir quruluş yaratmaq lazımdır. Azərbaycanda xalqın iradəsi ilə formalaşan hakimiyyət yaratmaq lazımdır. Azərbaycan elə demokratik, elə cəlb edici bir dövlət olmalıdır ki, Azərbaycana qarşı heç kəs çıxa bilməsin. Hətta Qarabağda olan separatçı erməni rejimi Qarabağda yaşayan ermənilərin dəstəyindən məhrum olacaq dərəcədə biz cəlb edici bir dövlətə çevrilməliyik. Ancaq bu istiqamətdə heç bir addım atılmır. Tamamilə əks istiqamətdə addımlar atılır. Azərbaycan çox demokratik bir ölkə olsa, Azərbaycan çox firavan bir ölkə olsa, Azərbaycanda çox ciddi bir hüquqi dövlət yaranarsa, təbii ki, bizi hamı dəstəkləyəcək, bizi hamı müdafiə eləyəcək. Nə Ermənistanın, nə hətta Rusiyanın gücü çatmayacaq ki, Azərbaycanı əssin və Azərbaycanın ərazilərində ikinci erməni dövləti yaratsın. Yəni bütün bu məsələlər barədə düşünmək lazımdır. Bunlar ümummilli məsələlərdir. Yəni dövlət maraqları dedikdə biz bu maraqları nəzərə almalıyıq. Bizə deyilir ki, hakimiyyətə müxalif olmaq olar, dövlətə müxalif olmaq olmaz. Biz dövlətə müxalif deyilik, bu dövləti biz qurmuşuq. Bu dövləti biz qurmuşuq. Həyatımız risk etmişik. Biz bu dövlətin qorunması naminə hakimiyyətdən kənarlaşmışıq. Biz bu dövlətin qorunması, dövlətin saxlanması naminə çox məşəqqətlərə dözmüşük. Dəfələrlə həbsxanalarda olmuşuq. Və bugün də biz çox çətin həyat yaşayırıq. Yenə də bu dövlət naminə edirik, bu dövlət üçün edirik. Amma bu dövlət üçün iş görməkdən ötürü ilk növbədə dediyim kimi ölkədə demokratik cəmiyyət qurulması lazımdır. Ölkənin sivil bir ölkəyə çevrilməsi lazımdır. Firavan bir ölkəyə çevrilməsi lazımdır. Burada bir vətəndaş cəmiyyətinin qurulması, bir hüquqi dövlətin yaradılması lazımdır. Yəni dövlət maraqlarına xidmət bu deməkdir. Dövlət maraqlarına xidmət yalnız deyək ki, Azərbaycan idmançılarının qələbəsinə sevinməklə, deyək ki, Azərbaycan bayrağı filan yerdə qalxdı, gözüm yaşardı deməklə Azərbaycan dövlətini sevdiyini ifadə edə bilməzsən. Yəni, Azərbaycan dövlətini bununla xilas edib, Azərbaycan dövlətinin problemlərini yalnız bu yolla həll edə bilməzsən. Amma dövlətə və millətə hörmətsizlik göz qabağındadır. Azərbaycan Respublikasının himni çalınır. Azərbaycan dövlətinin başçısı da daxil olmaqla Azərbaycanın yüksək hakimiyyət elitasında olan heç kəs bu himni oxumur. Himnin sözlərini bilmir. Yəni, əgər sən Azərbaycan dövlətinə sevgin, sayğın varsa, necə ola bilər ki, sən Azərbaycan dövlətinin himnini bütün ölkələrin prezidentləri, dövlət rəhbərləri, dövlət şəxsləri, nümayəndələri himni oxuyur, ancaq heç hətta icra başçıları Azərbaycan Respublikasının himni səslənərkən o himni oxumağa özlərini sığışdırmırlar. Yəni, bu dövlətə münasibət elə burdan görünür, dövlətçiliyə münasibət elə burdan görünür, burdan aşkara çıxır. Yəni, bu məsələləri bizi dövləti sevməyə çağıranlara deyirəm ki, dövləti sevməyin nə olduğunu biz çox yaxşı bilirik və istərdik ki, siz də dövləti sevəsiniz. Arif bəy, bu Azərbaycanın bu vəziyyətə düşməsində və demokratik inkişafının olmamasında bəzi cəmiyyətdə ittihamlar var, yəni müxalifətə ağır ittihamlar var. Siz bu ittihamlara qısa olaraq, çünki vaxtımız azdır, necə cavab verirsiniz? Bu Azərbaycanın cəmiyyətinin və ümumiyyətlə Azərbaycanın bu vəziyyətə düşməsində müxalifətin nə kimi rolu var? Bilirsiniz, əslində normal cəmiyyətlərdə, normal demokratik ölkələrdə, hüquqi dövlətin mövcud olduğu ölkələrdə iqtidar müxalifət olmasından asılı olmayaraq bütün siyasi qüvvələr, siyasi partiyalar siyasi sistemin tərkib hissəsi olmalıdır. Yəni, iqtidar siyasi sistemin tərkib hissəsidir, müxalifət də siyasi sistemin tərkib hissəsidir. Azərbaycanda belə deyil. Azərbaycanda müxalifət siyasi sistemin tərkib hissəsi deyil. Azərbaycanda hal-hazırda parlamentdə bəlkə də bir 10-15 partiya var ki, dövlət büdcəsindən maliyyələşir. Məsələn, deyək ki, Müsavat kimi bir partiya dövlət büdcəsindən maliyyələşən o 10-15 partiyadan biri deyil. Yəni, təcrid olunmuş vəziyyətdədir. Azərbaycanın bütün aparıcı siyasi qüvvələri faktiki olaraq parlamentdən kənarda saxlanılıb, siyasi sistemdən ümumi şəkildə kənarda saxlanılıb. Təbii ki, belə olan bir şəraitdə müxalifətdən çox böyük nəticələr gözləmək mümkün deyil. Ancaq biz özümüzün imkanlarımız çərçivəsində, olan məhdud resurslarımızın çərçivəsində öz proqramımıza və nizamnaməmizə uyğun olaraq Azərbaycan dövlətinin, Azərbaycan cəmiyyətinin maraqlarına uyğun olaraq fəaliyyət göstəririk və bütün çətinliklər olsa da, yəni deyək ki, bizi
prokurorluğa çağırsalar da, həbs etsələr də, dəfələrlə mən həbs olunmuşam, yenə də həbs olunsam da, yenə də deyək ki, digər müsavatçılar kimi, digər müxalifətçilər kimi, ictimai təşkilat nümayəndələri, jurnalistlər, bütövlükdə Azərbaycanda bir firavan demokratik cəmiyyətin yaradılması uğrunda mübarizə aparan hər kəs kimi öz mübarizəmizi, öz fəaliyyətimizi davam etdirib Azərbaycan cəmiyyəti üçün nələrsə eləməyə çalışacağıq. Əgər Azərbaycan cəmiyyətində, Azərbaycanda ümumiyyətlə partiyaların hədəfi hakimiyyətlə döyüşməkdirsə, mübarizə aparmaqdırlarsa, o zaman belə bir sual yaranır. Partiyaların bir-birinə yaxınlaşması və bir cəbhədə mübarizə aparmaları niyə baş vermir? Yəni, partiyaların sanki bugün bir-birləri ilə mübarizəsi daha çox görünür, nəinki müxalifət partiyalarının hökumətlə, hakimiyyətlə mübarizəsi. Hesab etmirəm ki, Azərbaycan cəmiyyətinin ən böyük problemi budur. Ancaq bu da problemlərdən biridir. Hı-hı. Mən 2014-cü ildə Müsavat Partiyası Başqanı seçildikdən sonra bu problemin aradan qaldırmaq üçün dəfələrlə cəhd etdim. Hələlik bir nəticə yoxdur, ancaq düşünürəm ki, bunun nəticəsi olacaq. Təşəkkür edirəm. Çox sağ olun, gəldiniz və bizimlə fikirlərinizi bölüşdünüz. Dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı. Studiyamızda qonağımız da Müsavat Partiyasının Başqanı Arif Hazılı idi.